Astara rayon növbəti şəhidini verdi. Şəhid Gizir Nehmetov Vüsal Üzeyiroğlu son mənzilə yola salındı. Allahdan bütün şəhidlərimizə rəhmət, yaxınlarına səbr diləyirik. Həmin dəfində olan görüntüləri sizlərə təqdim edirik. Şehitler ölmez, vatan bölünmez. Şehitler ölmez, vatan bölünmez. Şehitler ölmez, vatan bölünmez. Şehitler ölmez, vatan bölünmez. Hamuz ya Karabağ ya ölüm. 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 Allah şahidimize rahmet eylesin. Can şahitlerimize rahmet eylesin. Yaralı gazilerimizin kömeği olsun Allah Tanrı. Bugün gururlu bir gün. Bugün bilirsiniz ki ölkəmizdə bayraq bayramıdır. Dünən şanlı ordumuzun qüdrəti sayəsində şanlı bayrağımız Qarabağın ürəyi olan Şuşa şəhərində, Şuşa rayonunda qaldırıldı, dalğalandı. Bunun səbəbkarları Vüsal kimi qəhrəman övladların, qəhrəman əsgərlərin Müzaffer ordumuzun sayesinde bu günü Rabbimiz bize nasip eder. Buna eminlikle deyirik ki, bu günə görə şehitlerimizin heç bir inqanı yerdə qalmır, bu qan alınır, bu intiqam alınır, o qisas alınır. Mən bütün şahit valideynlerim burada görürüm bir neçə şahit valideynlerim var. Her birinin karşısında baş eğerim. Ve deyirəm Allah onların hamısına rahmet eylesin. Bugün onların ruhu şahattır. Onlar hamımızın arzusuydu ki biz Qarabağa qayıdaq. Biz Şuşaya qayıdaq. Şuşada bizim bayrağımız dalgalansın. Dünəndən dalgalanır. İnşallah silahlı qüvvələrin ayrı baş komandanı İlham Əliyevin rəhbəriyle digər işğal altında olan torpaqlarda erməni tapdağından, erməni işğalından azad olunacaqdır. İnşallah. Onlarda da şanlı bayrağımız dalgalanacaqdır. İnşallah. İnşallah. Mən şanlı bayrağı şəhidimizin atasına təqdim edirəm. Bu bizim qürurumuzdur bayrağımız və qürurdan da bayrağı qəbul edir. Başımız sağ olsun. Amin. Amin. Allah tam şahitlerimize rahmet etsin. Amin. Sizden de Allah Teala razı olsun. Siz de ben arzu edirəm ki, bu belə sağlam olun. Birlikdə olaq, biz birlikdə qalib gəlirik. Qələbə bizimlədir. Biz qələbə çala-çala hər gün irəliləyirik. Görürsünüz. Dünəndən bu günə bir gün ardında biz 23 yaşayış məntəqəsini müzəffər ordumuz erməni tapdağından azad edirik. Qələbə yaxındadır və yenə də təkrarən deyirəm ki, Ali Başkan komandamızın rəhbəri altında bütün torpaqlarımızda
İşğaldan azad olunacaq, orada şanlı bayrağımız dağılacaq. Sağ olun, hər birinizə təşəkkür. Başımız sağ olsun. Allah şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin inşallah. Allah cümlə şəhidlərimizə rəhmət eləsin. Amin. Allah Azərbaycan əskərini və onun prezidentini qorusun. Amin ya rəbbəl aləmin. Allahumma salli ala Muhammedin və ali Muhammed. Amin. Allahumma engere elle fatihə mə'sələ. Allahumma salli ala Muhammedin.